Vətəndaşların müraciətləri əsasında yenidən Lerik rayonuna yüz tutduq. 6 ay bundan öncə bizə müraciət edən Əli Bala Quliyev keçmiş xəstəxana binasında ona məxsus olan 2 otaqlı mənzilin sökülərək əvəzində rayon icra hakimiyyəti tərəfindən ona 1 otaqlı mənzilin təklif olunmasından şikayətlənir. Şikayətçi bildirir ki, rayon rəhbərliyinə və müxtəlif instansiyalara bu barədə rəsmi müraciətlər göndərsə də hələ ki heç bir nəticəsi olmayıb. Əvvəlcə şikayətçini dinləyib, daha sonra münasibətimizi izləyicilərin diqqətinə çatdıracaq. Bildirirəm ki, deməli 1996-cı ildə bizə Lerik rayon keçmiş icra hakimi tərəfindən düz burada köhnə bina idi. Köhnə xəstəxana binası idi. Burada bizə ev verdilər, 30 neçə ailə idi. Və mənə də 2 otaqlı o dövrdə ev verdilər. Həmin evin sənədləri də buradadır. Ki olsa ki, həmin sənədlər də buradadır, göstərirəm. Və mən razılıq verdim ki, kimisi ev kirayəsi istədi, mən ev kirayəsi istəmədim. Dedim ki, mənim böyük oğlum evdə görsənir. Böyük oğlumun evidir, həmin əmir də burada. Yəni bu, suvaq vurulmamış. Bəli, suvaq vurulmamış. Nuriyev, Asiman Əlibala oğlunun evidir. Bu da onun əmiri, icra hakimi, Rövşən Bağırovun verdiyi sənəddir. Sonradan da ikinci oğlum evli Nuriyev, Nuruli Şahi Elsəvər Əlibala oğlu, onda ayrı təsərrüfatdır. Ayrı təsərrüfat olması haqqında məndə onun sənədləridir. Deməli, ayrı təsərrüfat haqqında sənəddir. Lerik rayon qəsəbə səhvət təvərlərindən verilir. Cəlim müəllimin vəsadəti. Bəli. Dedim ki, Cəlim müəllimə baxış evə göstərdim ki, Cəlim müəllim, mən orada 2 ailə yaşayıram. Oğlum, bir övladı vardı. Mən də 3 ailəyəm də, bir dənə də subay oğlum var. Evlər idarəsində göstəriş verdi Cəlil Baxşıyev ki, yəni bunu siyahıya alın, yəni olan real bir söhbət. Ondan sonra sözüm oldu, 2019-cu ilin dekabr idi, mən yazılı sürətdə müraciət etmək istədim ki, yəni edim. Dedim ki, rayon icra hakimiyyətinə xahiş etdim ki, yazılı sürətdə Nuruli Elsəvəri də nəzərə alasınız ev veriləndə. Ərizəni yazandan sonra mənə belə bir ərizə gəldi. Lerik rayon, Lerik rayon sakini Nuriyev, Əlibala Təzəxan oğlunu, Lerik icra hakimiyyəti başçısının aparatından. Aparatından. Orada yazılıb ki, Nuruli Elsəvər Əlibala oğlunun torpağı da var, evi də vardı. Məsafə saxlayırlar mənim olsa. Evi də var. Ona görə ki, orada yazılan Nuruli Elsəvərin deyil də, Asmanın deyil. Mən bu məktubları serokopi elədim, icra hakiminə təzədən göndərdim. Sonradan Lerik rayon icra hakimiyyətinin ikinci mavini, Habil Məlikov, mənə məktub unvanlayıb ki, həmin məktubda da burada yazılıb ki, vəbşəs mənim özümə də icra hakimi vermir, düşmür. Həmin məktub da burada. Mən sözüm onda getdim icra hakimiyyətinə, görüşdüm orada mavinlərlə. Mən müzakirə etdim ki, qardaş, bas, mən sizə ərzə ilə bir özət elədim. Ya, mənim özüm orada 2 otaqlı evim olub, indi mənim özümə də ev düşmür. Real söhbət elədim. Mənə icra hakimi mavini bildirdi ki, əlbəli, sizə başçı ev vermək istəmir, siz başçının yanında olun. Mən başçının yaxın ətrafından biri olan icra aparatının işçilərinə sırrı bildirdim ki, kişi, mən başçı ilə görüşüm. Mənə belə məktublar da gəlibdir. Qoy, mən məktubları başçı ilə müzakirə edim. Mənlə başçının arası vurulur burada. Dedi, qardaş, bizim neyin əşkə, sən əlləş özün bax. Dedim, onda mən məsələ axsaqqallığa gedim cənab prokurorun yanına. Şikayətə yox. Cənab prokurorun yanına gedim. Qoy, prokuror məruz eləsin. Getdim prokurorla görüşdüm. Prokuror məktubları qoydu qabağını, götürdü Habil müəllimlə zəng elədi, danışdı. Habil müəllim, mənim qabağımda belə bir sənəd var. Siz başçı ilə bu məsələ nədir? O da dedi ki, cənab prokuror səhvən düşüb, Əlibaliya 2 otaq, 3 otaq ev veriləcək. Biz də çıxdıq gəldik. Mən hörmətli rəisimin yanında doldum, polis şöbəsinin. Polis şöbəsinin rəisi də götürdü zəng elədi Cəlil müəllimə. Xahiş edirəm ki, Əlibaliya görürsən bir məsələ adına gətirək. Yəni polis şöbəsinin rəisinin, prokurorun bu məsələlərə nə aidiyyəti var? Yəni aidiyyəti o deməkdir ki, mən başçının yanına girə bilmirdim. Mənə yanlış sənəd gəlib icra hakimiyyətinin mavinlərinin yanından. Mən başçının qəbuluna girə bilməmədiyim üçün. Bizdə olan məlumata görə siz keçmiş polis. Bəli, mən özüm də keçmiş polis 2015-ci ildə də təqaüdə çıxmışam. Hal-hazırda mən təqaüddə polis əməkdaşı idim. İndi mən onlara məruz eləyəndən sonra gördüm mənə heç bir sonra 2019-cu ilin dekabrın axırında mən Lerik rayon icra hakimiyyətinə dəvət olundum. Dəvət olundum orada hardasa bir neçə 5-6 ailə idi bir otaqla bizi təhkim etdilər. Yəni sizə bir otaq düşür. Mən orada bir otağı almaqdan ötəri ehtirazımı bildirdim. Dedirdim ki, siz mənə yox,
Azərbaycan Respublikasının dövlətinə, Azərbaycan Respublikasının prezidentinə və 25 il çiyinlərində gəzdirdiyim Azərbaycan Respublikasını cərimə etdiyiniz hörmətsizlikdir. Sözümü deyəndən sonra mən yola düşüb gəldim evimə. Ondan sonra mən müraciət elədim güc orqanlarına. Respublikanın bütün güc orqanlarına. Hamısına müraciət eləmişəm. Hamısı müraciət edə bilər icra hakimiyyətinə. Lakin icra hakimiyyəti məhəl qoymur. Deyir, gəl bir otağı götür. Mənə arayış verməməsindən ötürü mən Lerik rayon prokuroruna yazılı suratda müraciət eləmədim. Niyə eləməliydim? Arayış orada həqiqətən 1996-cı ildən 2018-ci ilin dekabrına qədər arayışdır. Mən köhnə evdə yaşamışam, yəni sökülən evdə. Mən bu arayışı almaqdan ötürü mən Lerik rayon prokuroruna yazılı surətdə mən müraciət eləmişəm. Prokuror çağırıb, prokuror çağırılandan sonra mənə bu arayışı verib. Həmin arayış da bu arayışdır. Deyirəm ki, bu arayışı sən mənə niyə vermirsən? İcra hakimi nəyindən qorxursan? Sən bunu verməlisən. Ona görə ki, sənin evlər darasan müdürsən. Mən kommunal xidmətini ödəmişəm, pul ödəmişəm bura. Sən bu arayışı niyə vermirsən? Hətta icra hakimiyyətinin qəsəbə səviyyətinə o yaşayış yerində arayış verdim. Bu arayışı verməyə də arayışı verməkdən ötürü götürdülər, zəng elədilər hüquqşünasla. Hüquqşünas dedi ki, bu arayışı yox, bu arayışı yox, başqa arayış verir. Burada, qardaş, burada məktubdə yazılıb, bir dənə bunların savadsızlığın, mən özüm izah edeyim ki, Azərbaycan Respublikasının prezidenti 2015-ci ildə, 2018-ci ildə verdiyi qərar o deməkdir ki, burada yaşayanlar üçün sığınacaq verilən adamlar burada yerləşməlidir. Yəni, əlavə adam bura yerləşməməlidir də. Bunlar götürüb mənə məktub yazıb, mənə aşağıda məktub yazıblar ki, 57-ci maddənin 7-ci bəndinə əsasən burada ailə üzvlərinə ev vermir. Yəni bunlar Azərbaycan Respublikasının prezidentin əleyhinə çıxırlar. Prezident yazıb ki, yəni orada yaşayan əhalinin əhval ruhasının yaxşılaşdırılmasından ötürü və orada yaşayanlara verir. Yəni mənə məktub yazıblar, həmin məktubda özləri yazıb. İkinci onların mən sizdə efirlə sizə verəndən sonra əvvəl, onu qulaq asandan sonra götürüb həmin sözü çıxıblar ki, burada mən çiyatoriya yazdım, burada yaşayanlarsan, əvvəl yazmışlar ki, burada yaşayanlara verilir ev. Yəni mən haradasa Lerikin başqa kəndindən gəlmişəm. Mən burada ev istəyirəm, götürüm cavab da eləyəm. Hamısı oxuyur. Kənar şəxs kimi, bəli, götürüm məktub da bəlkə yazıblar yuxarı təşkilatlara. Mən, hə. Qısaca deyim ki, biz sizin əvvəlki müraciətiniz əsasında rayon icra hakimiyyətindən mövqe öyrəndik. Rayon icra hakimiyyətinin rəsmisi bildirir ki, və sənəd təqdim edirlər ki, müqavilə, hansı ki sizin bizə təqdim edirdiniz müqavilə əsasında. Həmin müqavilədə göstərilir, deməli, 15 kvadrat. Qardaş, 15 kvadrat və rayon icra hakimiyyətinin bildirdiyinə görə 15 kvadrat sənəddə olmasına baxmayaraq 30 neçə kvadrat kvadratlıq mənzil verilib ona. Bununla bağlı münasibətli bilmək istəyərdik. Ona görə ki, mənə verdiyi keçmişdən 2016-cı ildə sənəd göz qabağındadır. İkinci, 6 baş, 2 təsərrüfatdan ibarət ailə 15 kvadratda neçə il ilə 28 il. İndi savadlı hüquqşünassınız. Hələ fikirləşin ki, 28 ildə nətər bu 3 ailə bu 15 kvadratda yaşaya bilər? Bir məsələ aydınlığa gətirir. Yəni orada verilən məlumatlar əsasında mən istəyirəm sizin özünüzdən dəqiqləşdirəm. Mən də deyirəm, 15 kvadrat, icra hakimiyyətindən bizə təqdim olan sənədindən sizin əlinizdə olan müqavilədə fərq gördüm, əslində təqdim elədir. Bəli. Yəni sizdə konkret 2 otaqlı göstərilir. Bəli, 2 otaq konkret. Amma icra hakimiyyətinin təqdim sənədində kvadrat göstərilir, yəni 15 kvadrat. Onu da sizə izah edəyim, üzr istəyirəm ki, o bu sənəd verən adam, buna təsir olunan yəni evlər idarəsi, yəni başçıdır da, yəni siz özü bilirsə, başçı hamıca təsir edə bilərsə, yəni bu evlər idarəsi sənədi özü yazıb, o da hüquq mühafizə orqanlarının yəqin ki, yanında yəni cavab verəcək. Sadəcə məlumat onu verirəm ki, mənim o köhnə evlərim darısqal olduğuna görə böyük oğlumu ayrı təsərrüfat elədim. Ayrı təsərrüfat elədim. Gedib Lerikin icra hakimiyyətinə müraciət elədim. Bir sot yer. Yəni mənim yaşadığım evin arxasında bir sot yer var idi. O bir sot yerin əmrini almışam. Bütün sənədlər məndə, əmr də sizdədir. Və əmrdə Nuriyev Asiman Əlibalıoğluna bir sot yerin. Onun da tikinti özü uşaqdır, işləyib. Bir o evdir, ayrı təsərrüfatdır. Evlənmə, bu saat evləndirmək istəyirəm. Evini də zənət eləmişik. İki ailə biz onun evində. Aydındır. O mənə axsiyyəti. Bəli. Həmin ayrı təsərrüfat etdiyiniz oğlunuzun, böyük oğlunuzun hazırki tələb etdiyiniz mənzilə bir aidiyyəti varmı? Onun icra hakimiyyəti onu sizə deyibsə mənə aidiyyəti yoxdur. Yox, mən bu sual şəxsən öz tərəfindən ünvanlanır, yəni ümumi araşdırma məqsədilə. Ayrı təsərrüfat olaraq oğlunuz üçün müraciət elədiniz, torpaq sahəsi ayrıldı. Bəli.
Aile vətəndaşdır. Bəli, bəli, hüquqlar bəli. Belə də ailə üzvü olaraq artıq ayrılıb, ayrı tətər var. Bəli, bəli. İndi hansı ki köhnə binada yerləşən mənzilin sökülüb, o iki otaqlı. Bəli. Həmin iki otaqla bağlı bu tələb qoyursunuz ki, mənə sökdüyüm mənzilin bəli. Müqabilində mənzil verir. Bəli, bəli, mən onu tələb edirəm, bəli. Oğlunuzun adı keçirmi həmin mənzildə? Böyük oğlumu xeyir. Keçmir. Xeyir, xeyir. Yox, onun evi adil nədir? Orada keçmir. Orada onu keçmir. 6 nəfər ailə üzvü. Mən yaz 6 var, 6 nəfər. Yəni oğlum, böyükdən kiçik. Nuriliyev səvər Əlibal oğlu. Bildim. Yəni bu arayışda bu arayış yox, bu yox. Nuri Asiman Əlibal oğlunun evində hal-hazırda o arayışı ona görə biz bir yerdə yaşırıq. Yəni Nuriyev Asimanın evində yaşayırıq. Biz ailə üzvlərimiz yəni, o arayış. Yəni münasibətiniz budur ki 6 nəfər qardaş, bizim 6 nəfər. O böyük oğlunun bizə aidiyyəti yoxdur. Yox, böyük oğlanın heç bir aidiyyəti yoxdur. Böyüklərin evi var. Onun arayışda var, nəyiz onun aidiyyəti yoxdur. Biz 6 nəfər ailə. Nuriliyev səvər Əlibal oğlu. Ailəsi bir uşağı. Mənim üzüm istəyirəm yoldaşım bir dənə də 22-23 yaşlı subay oğlum var. 6 nəfər ailə üzvlərim sökülüb evə. Şikayətçi Əli Balaquliyevin iddialarına cavab almaq üçün rayon icra hakimiyyətinə üz tutduq. Suallarımızı rayon icra hakimiyyəti başçısının müavini Habil Məlikov cavablandırdı. İsmail Yadırov küçəsində keçmiş xəstəxana binası inşa edilir. 1937-ci ildə heç bir kommunal şəraiti olmayan həmin binada biz 1997-ci ildə rayon icra hakimiyyəti olaraq müəyyən ehtiyacı olan vətəndaşları orada müfəqqəti olaraq heç bir mənzil şəraiti olmayan evlərdə yerləşdirmişik. Otaqlarda bir neçə otaqda yerləşdirmişik. Nuriyev Əlibala ilə bağlı onu bildirim ki, bizdə olan müvafiq sənədlərdə 19 kvadrat metr onun ümumi sahəsi olur. 97-ci ildə orada təbii ki, vətəndaş olaraq keçəndən sonra öz kommunal şəraitini düzəltmək üçün müəyyən artırmalar edib, hansı tikintilər aparır, bunlar mümkündür. Yəni, amma bizdə olan 1997-ci ildə rayon icra hakimiyyətinin sərəncamında ona təqdim edilmiş yaşayış sahəsi 19 kvadrat metr nə qədərsə, o belə bir rəqəmdir. Sənədə 15 kvadrat göstərilir, müqavilədə 15 kvadrat göstərilir. Bizə bizə hakimiyyətinin təqdim olunsa 15 kvadrat göstərilir. Həmin o sahədə vətəndaş sonradan hansısa artırmalar var. 2011-ci ildə vətəndaş rayon icra hakimiyyətinə müraciət elədi. Yeni yaşayış evinin tikintisindən ötürü həmin yaşadığı ərazidə boş torpa sahəsi vardı, bələdiyyə məhsul torpa sahəsi. Bir çox torpa sahəsi rayon icra hakimiyyəti tərəfindən təbii ki, bələdiyyə rayon icra hakimiyyəti də sənədlərini verdi, həmin torpa sahəsi onun üçün ayrıldı. Və onlar, onu da xatırladım ki, Nuriyev Əlibala ailəsi ilə bir yerdə, oğlu Asiman və digər oğlu ilə bir yerdə, yəni ailəsi digər uşaqlarının bir yerdə bir evdə yaşayır. Həmin o xəstəxanada olan binada evdə yaşayırdı. Həmin o yeni ev tikintisi həyətə keçirildi orada, iki mərtəbəli bir ev üçün ev tikir, oğlu indi hal-hazırda oğlu və bütün ailə üzvləri orada yaşayır. Biz həmin 15 kvadratlıq yaşayış sahəsini ona vaxtı ilə 1997-ci ildə rayon icra hakimiyyətindən müfəqqəti yaşamaq üçün verilən həmin o yaşayış sahəsini nəzərə alaraq rayon icra hakimiyyətindən yeni bir sərəncam ilə bina tikilib qurtardıqdan sonra ona bir otaqlı 39 kvadrat metrli bir ümumi yaşayış sahəsi olan 23 kvadrat metri sərf eləmirəmsə ümumi yaşayış sahəsi olan bir mənzili sənədini ona təqdim etdi. Lakin o bugünə kimi o mənzili götürməklə imtina edir və ona daha iki otaqlı, üç otaqlı mənzilin verilməsini tələb edir. Lakin təəssüflər olsun ki, həmin binada onun dediyi iki otaqlı, üç otaqlı mənzilləri yoxdur. Yəni orada 16 səhərləmirəmcə bir otaqlı mənzil, 12 iki otaqlı və 3 otaqlı mənzillər inşa olunub və o da biz de onu da xatırladım ki, Nizami küçəsi 14-də 8 mənzilimiz ki, var ki, orada Cənab Prezidentin sərəncamı ilə həmin mənzilin də binanın da sökülməsini nəzərdə tutulub, onlar vətəndaşların üstün mülkiyyətində olan evləridir. Biz ilkin olaraq həmin vətəndaşlar həmin evləri təklif eləmişik. Yəni, daha doğrusu onların qanuni hüquqları olduğuna görə biz onları həmin vətəndaşlara vermişik ilkin olaraq. Bu vətəndaşa da dəfəmlərlə onun rayon icra hakimiyyəti və digər rayonda fəaliyyət göstərən qurumların rəhbərləri onu qəbul eləmiş, onunla söhbət edilmiş və ona izah edilmişdir ki, bugün reallıqda bir otaqdan artıq sizə mənzil vermək birincinə hüququn var, haqqın var. Çünki siz birgə yaşayırdınız. Oğlunla, ailəmlə bir yerdə yaşayırdınız. İndi mənzil şəraitinizi yaxşılaşdırmışsınız, sadəcə 120-140 kvadrat metrdən yuxarı bir mənzilə sahib olmuşsunuz, ev tikmişsiniz özünüzə.
Əlavə olaraq sizin digər evladınızda və evladınızda yox, onun şəxsən özünə bir otaqlı mənzil verildi. O gelir, kızın yoldaşından orada yaşaya bilər. Ama o təsirlər olsun, gəlir ki, yaşamadan orada imtina edir. Və biz ona xatırlatmışıq, gələcəkdə rayon icra hakimiyyətinin yenidən imkanı olarsa, mənzil imkanlarımız olarsa, şərait yaradırsa, yeni mənzillər indi hal-hazırda həmin ərazidə sökülmüşdür, işləri aparılır. Biz bununla əlaqədə müvafiq qurumlara, o cümlədən cənab prezidentə müraciət edəcəyik ki, rayonumuzda 50-ci illərdə tikilmiş daha çoxlu mənzillər var ki, onlar qəza vəziyyətindədir. Yəni bugünkü o kommunal şəraiti, bugünkü bugünün tələblərinə uyğun kommunal şəraiti olmayan mənzillərimiz ki, var, o vətəndaşların mənzil şəraitinin yaxşılaşdırılmasından ötürü cənab prezidentə bir müraciət hazırlayırıq ki, yaxın ərəbədə biz o yerdə qalan mənzillərdə, yəni 50-ci, 60-cı illərdə inşa edilmiş, istismar müddətini bitirmiş mənzillərin yerinə yeni mənzillər tikək. Həmin o xəstəxana binasının ərazisində də indi hazırda söküntü işləri aparılır, həmin ərazidə yeni mənzillər tikiləcək. Şərait yaranarsa, biz Əli Bağlayandan mənzil, yəni yenidən onlara komissiyalarından baxılacaq. Həqiqətən bunun ehtiyacı varsa, biz bir otaqlı, iki otaqlı ilə, iki otaqlı, üç otaqlı ilə dəyişə bilərik. Rayon icra hakimiyyətindən mövcud məsələyə münasibət bildirən rayon icra hakimiyyəti başçısının müavini Habil Məlikov qeyd etdi ki, şikayətçinin istifadəsində ümumi sahəsi 15 kvadrat metr olan bir otaqlı mənzilin olmasına baxmayaraq, həmin mənzilin sökülməsi səbəbindən ona rayon icra hakimiyyəti tərəfindən 2011-ci ildə oğlunun müraciəti əsasında bir sot torpaq sahəsi ayrılmış və həmin torpaq sahəsində Əlibala Quliyev 2 mərtəbəli fərdi yaşayış evi inşa edərək ailə üzvləri ilə birlikdə həmin evdə yaşayırlar. İcra hakimiyyəti rəsmisi əlavə olaraq onu da qeyd etdi ki, sökülmüş 15 kvadratdan ibarət bir otaqlı mənzilin əvəzində ona 38 kvadrat metr mənzil təklif olunub, lakin şikayətçi bu təklifdən imtina edib. Onu da qeyd edək ki, rayon icra hakimiyyət tərəfindən təqdim olunan şikayətçinin adına olan müqavilədə 12 kvadrat metr göstərilsə də, şikayətçinin özündə olan müqavilədə isə kvadrat deyil, yalnız 2 otaqlı mənzil göstərilir. Amma biz çəkib göstərdik, məsələyə qiymət verilməsini isə aidiyyatı qurumların səlahiyyətinə buraxırıq. Müqabil Hüseynov, Əkbər Sadiyev, Ümid TV, Lerik.